Hər kəsə salam. E, demək ki, çoxsaylı yorumlara əsasən belə bir video çəkmək qərarına gəldim. Kuboi Xpos yoxsa Tufan M50? Hansı daha yaxşıdır? Hansının daha yaxşı, hansının daha pis olduğunu deyə bilmərəm, amma mən hər ikisinin avantajlarını və dezavantajlarını deyəcəm. Yəni hər kəsə qında məlumat verəcəm siz artıq qərar gələ gələrsiz yəni hansını almaq sizə daha çox sərf edirsə siz də onu alarsınız yəni. Koba Xposlar Tufan M5-li arasındakı əhəmiyyətli fərqlərdən biri odur ki, Koba Xpos zavotdan 50 kub olaraq gəlir. Tufan M5 isə 80 kub olaraq gəlir. Bu da deməkdir ki, mulla arasında getməyində, yəni sürət yığmağında yolda hərəkətində böyük fərq var. Yəni çoxdur böyük olması da, yəni 50 kubdan 80 kubun arasında paralel məsələdir ki, fərq var. Daha bir fərq isə Kuba Xposunun boş ağırlığı, çəkisi 98 kilodur. Tufan əməllidə yəni sənədində görmədim onu, nəcə nə qədərdir ağırlığı, amma yəni Kubex Postdan daha çox yüngüldü, yəni. Demək ki, maska motora təzə baş moped sürməyə maska, sürməyə təzə başlayanlar üçün deyirəm ki, yə bilməyənlər üçün deyirəm, motosiklin ağır olması küləkli havalarda daha çox sürməni rahatlaşdırır da belə deyək də. Külək daha az təsir eləyir ağır motorlara. Bu baxımdan yəni Kubex Post daha avantajlıdır. Təbii ki, burada söhbət nə qədər də çox ağır olsa, o qədər də külək təsir elməyəcəyin demir. Sadə o tufan əməli çox yüngül olduğuna görə, yəni bunu vurğulayıram. Amma o yüngül olmağının da biz müsbət tərəfi var ki, şəhər çayəs xilığında daha rahat sürmək olur tufan əməldini. Amma Kobax Sport biraz ağır olduğuna görə şəhər içində bir balaca problem yarada bilər bilər. Əslində tam olaraq problem yaratmır yenə də, yəni müqayisə edəndə, yəni demək olar ki, belə bir şey olur. Əzərkurcu iş demək üçün almaq istəyirsinizsə, sizin üçün ən önəmli məsələlərdən biri çox güman ki, ə, hansının daha çox dözümlü olduğundan olduğu olacağı. Demək ki, Kubexpos yəni çox dözümlüdür. Yəni elə arasına daş dəyən deyirlər ona xop ekspozə. Yəni xüsusən asıllıqla, motosikl ilə rəftarla eləməsəniz, mopedlə çox tez-tez xarab olan deyil, yəni. Mən 2 ildən çoxdur sürürəm, 3-lə yaxındır sürürəm. Yəni hələ də onda bir ciddi bir beləlikdə bir narahatlıq, bir xarabalma görməmişəm. Tufan M50 də yəni pisdir, tez-tez xarab olur demirəm, amma yəni Kuba ilə müqayisədə Nə qovod, yəni daş döyəndir. Bu üç imobedin arasında belə bir fərq var ki, bu da sürüşdə fərqlidir və bu xarab olmada müəyyən qədər fərqlər yaradır, dözümlülükdə yəni fərqlər yaradır. Nəticə Kubo Xposun ötürücü sistemi, karokcası, yəni skorstağı klassik motolardayicimidir. Yəni bir aşağı 2 3 4 yoxadı. Amma Tufan əməlidədə isə bu sıralıdır. Sıralı sistem gedir də onlarda səhv eləmirəmsə. Yəni həmsa aşağıdır 1 2 3 4 ya da yuxarı da eləyə bilirsən, yəni. Yəni tam ol ayağı aşağı eləyəndə 1 2 3 4 sonra tərsdən fırlanır 4 3 2 1. Yəni bu sistem Tufan əməlidədəki sistem yəni fırlanan sistem ə şəhərsə sürüşdə də daha rahatdır. Amma bax buna baxmayaraq qısa zamanda problem yaratmır, amma uzun müddətli sürüşdədə yəni 1-2 il sürəndən sonra ötürücü sistemdə, karobkada problem yaşana bilər. Təbii ki, sürməkdən də çox şey asılıdır. O ayrı məsələ. Amma yəni Kubada karobkada bir problem yaşanan yəni eşitməmişəm. Görməmişəm. Amma cəhəziyyəti digər mataskulları keçmək istəsənsiz, Kobaxpos o vahamdan daha əlverişlidir. Amma şəhər sürüşlərində tufan tufanın qarapkası, yəni ötürücü sistemi daha rahatdır. Təbii ki, bu şəxsə görə dəyişə bilər. Amma yəni mənim fikrim belədir ki belədir məncə. Bu iki moped arasında əyləc fərqi də var. Demək ki, Kubax Sportda arxa və ön əyləc sistemi barabandır. Eee, Tufan Emellidə isə arxa barabandır, ön isə diskdir. Təbii ki, bu Tufan Emellidə disk olduğu üçün daha yaxşı əyləc, əyləcəməyə, tormuz daha yaxşı tutur. Eee, bir tərəfdən baxanda da daha çox xəzmdir də, yəni. Daha baxıbaşa gəlir təmizdir. Yəni, təbii ki ailə çox əhəmiylidir onun xərclini toxta şey eləməmək lazımdır nəsa videonu bura qədər izlədisə yoruma yazsaxıra qədər izlədim birnə samalika təş bəyəni və abunə olmağı unutmayın təşəkkürlər izlədiyinizə görə sağ ol